Xəzərlənkanın vitse-prezidenti Tuyğun Nadirov xeyli vaxtdır ki, futbol saatının kameralarından uzaq idi. Bacardığı qədər verilişdən yan qaçan Nadirov son zəngimizdə daha bir aylıq möhlət istəyinin tamamında sözünün üstündə durdu və yığılıb qalan demək olar bütün suallara cavab verdi. Başlayaq azarkeşlər üçün xoş xəbərlərdən, ardından qalmaqallara keçid alarıq. Komandanın 10 illiyi ilə bağlı tədbirlər yekunlaşmayıb. Son aylarda fəaliyyət göstərən Xəzərlənkaran televiziya kanalıdır və bu da azarkeşlərimizi üçün bir növ klubumuzdan tövbədir ki, daimi Xəzərlənkaran təlim-məşq toplanışından istər olsun, istər oyundan olsun, oyundan öncə hazırlıq prosesindən olsun, reportajlar, müsahibələr. Bu televiziya bir müddətdən sonra artıq demək olar ki, bir 10-12 saatlıq fəaliyyətə başlayacaq. Artıq mahnı müsahibəsinə müsahibəsi keçiriləcək və bu bir neçə ay ərzində seçiləcək, yəni ən yaxşı Xəzərlənkarana həsr olunmuş himlər, mahnılar və mükafatlandırılacaq. Bununla yanaşı Lənkəranda məktəblər arası turnir keçiriləcək və klubun tarixi ilə bağlı film çəkiləcək. İndi isə biraz uzaqdan başlayaq. Xeyli vaxtdır ki, Kamran Ağayev Xəzərlənkarandan ayrılsa da, qalkiperin Tuyğun Nadirovla soyuq müharibəsi davam edir. Ən azından kənardan belə görünür. Valla, Kamran Ağayev harada görür? Özü qaçır görüşür. Sonra deyir ki, məndən gəlib görüşürlər. Yəni, Xəzərlənkarandan qabaq Kamranı heç kim tanımırdı və tanıya da bilməzdi. Necə ki, bir çox futbolçuları Xəzərlənkaran gündəmə gətiribdi, tanıdıbdı. İstər maddi vəziyyətini düzəltməyindən tutmuş, istər də mən onu da vurğulayım ki, yəni Kamran Ağayevində Xəzərlənkaranın nəticələrində də böyük rolu olubdur. Yəni Xəzərlənkarana da o Kamran qarşılığını veribdir. Cavandır, danışır öz üçün, yəni mən belə oldum, elə oldu. Hər halda yəni Bakıdan onun qovulması, orada da Tuyğun Nadirov yoxdur ki, onu qovsun, ya çıxartsın, ya nəsə uzaqlaşdırılsın. Yəni, bilirsiniz nətərdir, insan səhvi olanda gərək səhvləri özündə axtarsın, kimdəsə axtarmasın. Təbii, mənim klubumun marağını güdmək olsa, yəni güdməyə qalsa, 6 ay yox, onunla bir kil futbolsuz qoyardım. Mən açığı deyirəm bunu. Yəni, mən komandamın klub rəhbəri olaraq komandanın marağını güdürəm və heç bir futbolçu ya məşqçi mənim klubumun marağından, mən özüm belə klubumun marağından üstün tutula bilməz. Elənçi də Kamran Ağayev yaxud da digər futbolçular. Əgər onların 1% komandaya zərərli dəyirsə, komandada təbii ki, o futbolçu haqqında ölçü götürülür. Əvvəlcə o ölçü götürülür bir maddi cərmə ilə ya belə, sonra da xarici olmaqla ki, yəni sən Xəzərlənkaran o emblemini, logosunu öz üzərində daşıya bilmərsən. Daşımaq da mümkün deyil. Sadəcə, yenə deyirəm, bəzən Xəzərlənkaran da öz prinsiplərindən çəkinir, Azərbaycan milli komandası üçün, yəni Azərbaycan futbolu üçün məsələlərdə bəlli. Xəzərlənkaran futbol klubu olaraq. Ona görə ki, bizim son məqsədimiz hamımızın Azərbaycan futboluna xidmətimizdir. Digər bir sirli qalan məsələ Con Toşakın gedişidir. Hətta Lənkəranda yaşanan 0-8 hesablı Maqqabi faciəsindən sonra da qalmağı üstün tutan mütəxəssisin istefasına son nöqtə. Şimdə Con Toşak bizim Avrokuboklarda uğursuzluğumuzdan, yəni son oyundan sonra getmək istədi. Sadəcə klubun prezidenti buna razılıq vermədi. Və haradasa belə deyək də, yenidən ona şans verildi ki, komandada qalsın və elə bilirəm ki, düzgün bir fikir idi. Ona görə ki, bizim qarşıda Superkubok oyunumuz var idi. Yəni, bu da haradasa vacib bir oyunuydu. Yəni, prinsipial olaraq vacib bir oyunuydu və elə bilirəm ki, Toşakın qalmağı, yəni və komandada bir növ stabillik var idi. Yəni o kubokun, Superkuboku komandamız qazandı. Və daha sonra olan o ardıcıl uğursuzluqlar artıq baş məşqçi özü dedi ki, mən yəni ərzəsin gəldi yazdı ki, yox, mən artıq görürəm ki, yəni mən qarşımda böyük necə deyərlər, hədəflər qoyulub və o hədəflərə mən çata bilməyəcəm, nail ola bilməyəcəm. Yaxşısı budur, icazə verin, mən gedim və... Keçid alaq Xəzərlənkaranın yeni dönəminə. Mustafa Dənizli son oyunda iştirak etmədi. Onun səhhətinin pisləşdiyi deyilir.
Komandamız növbəti məşq zamanı, bilirsiniz, hava şəraiti çox soyuq idi. Ona görə də komanda məcbur olub qarlı havada məşq elədi və məşqimiz demək olar, yəni bir soyuq dəymə nəticəsində biraz hərarəti, yəni təzyiqi düşdü, biraz narahatçılıq hissi keçirdim. Daha sonra indi şükür Allah, vəziyyəti yaxşıdır. Yəni Musab bəy təkər müayinə üçün Türkiyə yollandı. Artıq yəni xəstəxananı tərk eləyib öz dediyi kimi və Türkiyəyə deməli tam müayinədən keçib və bu yaxın günlərdə dönəcək komandanın yanına. Bəs Mustafa Dənizlinin gəlişi ilə nə dəyişib və ya klub rəsmisinin fikrincə dəyişikliyi varmı? Gəldiyi gündən birinci ən böyük digər məşqçilərdən üstünlüyüm. Məsəl üçün ondan qabaq John Toshak'dan fərqli öz heyəti ilə gəldi, məşqçi korpusu ilə gəldi. Yəni məşqçi korpusu deyəndə mən kimi nəzər tuturum? Oğuz Çətin nəzərdə tuturum. Oğuz Çətin Türkiyənin ikinci məşqçi olaraq ən titullu məşqçisidir. Yəni Hiddinqdən tutmuş, Fatih Terimə kimi hamı ilə işləyib, yəni öz işinin profesionalıdır. Bu bizim ən böyük çatmamazlığımız idi. Böyük Hacıyevin bahalı legionerlərlə bağlı açıqlaması da cavabsız qalmadı. Üstəlik Nadirov Neftçiyə və digər klublara mesaj da göndərdi. Müəllim yaqın xəbəri yoxdur hansı komandalar. Yenə deyirəm, mən böyük şərh vermək istəmirəm. Ancaq bugün gəlin baxaq, bugün Azərbaycana bu 10 il ərzində, belə deyək, 10-cu ildir Xəzərlənkən çıxış edir. Bu 10 il ərzində ən səviyyəli transferləri Xəzərlənkəran eləyib. Bugün həmən Neftçinin heyətində daimi 90 dəqiqə yer alan bəzi futbolçular var ki, Xəzərlənkəranın kəşfidir, tapıb gətirib Azərbaycan çempionatına və sonra transfer olunub Neftçi klubuna. Yəni bizlə kontraktı bitib, daha sonra gedib Neftçi klubunda bugün heyətində çıxış edir. Bugün Azərbaycanda elə bir klub yoxdur ki, Xəzər Lənkəranın heyətində çıxış edəmiş legioner futbolçu onların şərəfini qorumasın. Və təbii ki, hər bir klub rəsmisi kimi Tuyğun Nadirov da öz klubunun müsbət məqamlarından bir nümunə ilə müsahibəyə yekun vurdu. Bugün Xəzər Lənkəran futbol klubu xeyli futbolçu yetişdirib, milli komandada çıxış edirlər həmən futbolçular. Yəni milli komandanın şərəfini qoruyub, bilirsiniz. Elnur Cəfərov Zirburqda atılan qolların, yəni 3 dənə qol atdı. Bu futbolçudan hamı danışır. Yəni həmin futbolçu Xəzər Lənkəranın yetirməsidir. Və digər gənc, cavan, perspektivli futbolçular var ki, bu gün milli komandada çıxış edirlər və milli komandanın şərəfini qoruyurlar və biz də klub olaraq fəxr edirik ki, bu gün Xəzər Lənkəran futbol klubunun akademiyası yaranından gündən, yəni biri var akademiyanı yaradıb gedib digər komandalardan futbolçuları oğurlayıb gətirirsən, alıb gətirirsən. Bir də var ki, Cənub bölgəsində futbol akademiyası fəaliyyət göstərir. 10 yaşından bir gənci yetişdirir. Həmən gənc də 16-17 yaşında gedir milli komandanın şərəfini qorub nəticə qazanır. Yəni bu fərqli bir şeylərdir.